Biz qayıtdıq. Bir nimdaş ayaqqabı tək tərk etdiyimiz yurda bir papaq, bir bayraq kimi döndük. Bu qayıdış yalnız hərəkətlə, nə vaxtsa tərk etdiyin yerə dönməklə bağlı deyil. Bu qayıdış həm də bizim özümüzün özümüzə dönüşümüzdür. Bu qayıdış vətənin ərazi bütövlüyü ilə yanaşı, vətəndaş bütövlüyünün də bərpasıdır. Azərbaycanın birinci döyüşçüsü Müzəffər Ali Başkomandan İlham Əliyev böyük bir xalqa tarixinin ən böyük qələbəsini yaşatmaqla onun əskərini də, zabitini də, sıravi vətəndaşını da, millətin oğul və qızını, ata və anasını, nənə və babasını qalibə çevirdi. Mən o xəcalətli günləri Şuşanı, Laçını, Kəlbəcəri, Ağdamı, Füzulini, Qubadlını, Zəngilanı, Cəbrayılı, yüzlərlə yaşayış məntəqəmizi, ucalıqları alçaldılaraq, ağlaya-ağlaya, yalın ayaqlarımıza baxa-baxa, başı aşağı necə tərk etdiyimizi unutmamışam. ...2020-ci ilin vətən müharibəsində biz yıxılmış ayaqlarımızdan dikəltdiyimiz başımıza doğru qalxmağı, yerə dağıdılmış tikə parça mənliyimizi qaldıraraq bütöv bir bizliyə döndərməyi, alnımızı açıq tutmağı bacardıq. Qələbəmizi mənəvi ucalığa, dəniz səviyyəsindən milyon kilometrlərlə yüksəkliyə, bayrağımızla birgə sancdıq. Dayandığım bu yer məndən ötürü xüsusidir. Düz 30 il əvvəl, bax burada dayanmışam, və Fərrux və Cindi kəndləri arasındakı bu yoldan jurnalistlərin dilici desək, stand-up eləmişəm. Həmin stand-upda nə dediyim yadımda deyil. Yadımda qalan odur ki, biz bura təxminən ilə bu vaxtlar gəlmişdik, Alatoran idi, bizim tərəflərdə buna ayaz vaxtı da deyirlər. Buranı tərk eləndə isə artıq qaranlıq düşürdü. Paraları yandırmaq olmazdı. Ona görə də maşının faralarını söndürmüş sürücü, avtomobilin qarşısına düşən bir nəfərin köynəyinin, belə demək olarsa, işığına yol getdi. Çünki bu ərazini atışı tuturdular. Şinilərin qızılı düymələrini izolentlə bağlamışdılar. Ona görə ki, ermənilər ora işıq salıb, şinilin düymələrindən bərq vuran hədəfi dərhal zərərsizləşdirə bilərdilər. Bugün işğaldan azad olunmuş bu ərazidə mən yenidən dayanmışam, yenidən çıxış eləyirəm, jurnalistlərin təbiri desək, stand-up eləyirəm. Bu mənə həm də ona görə xüsusi qürur verir ki, artıq işğaldan azad olunmuş ərazidəyik, Azərbaycanın ərazi bütövlüyü tam təmin olunub, nə bura gələndə, nə buradan gedəndə. Faraları söndürməyə ehtiyac yoxdur. Əksinə, hər yerdə işıq yandırmaq istəyirsən. Yandırmaq istəyirsən ki, bu qələbəni hamı görsün. 1991-ci il. Qarabağ münaqişəsinin sapanddan avtomata keçid vaxtı. O zaman Qarabağda erməni silahlı qüvvələrinin hücumlarının qarşısına ilk çıxan Azərbaycan polisi olmuşdu. Bu o zamanlar idi ki, milli ordunun yaradılması hələ müzakirə predmeti idi. Qorxaq bir iqtidarın Moskvanı qıcıqlandırmamaq şərti ilə bir ordu yaratmaq planı hələ mövcud olan Sovet İttifaqı rəhbərliyinin iradəsinə zidd idi. Sovet ordusunun ayrı-ayrı respublikalardakı birləşmələrinə məxsus hərbi texnika, silah-sursat, dağılmış ittifakda yiyəsiz qaldığından hərə öz silahlı dəstəsini yaradırdı. Və Azərbaycan içində ayrı-ayrı qüvvələrin beləcə öz silahlı birləşmələrini yaratma təşəbbüsləri ürkək,
asılı yerli hakimiyyətin onsuz da ağır olan vəziyyətini daha da çətinləşdirirdi. Sovet İttifaqı rəhbərliyinin iradəsinə uyğun olaraq, yerli hakimiyyət Azərbaycanlıların kompakt yaşadığı yaşayış məntəqələrində əməliyyatlar aparır, əhalinin ov silahlarını belə müsadirə edirdi. Belə bir vaxtda bütün güc polis əməkdaşlarının üzərinə düşürdü. Ermənilər Dağlıq Qarabağa iddia başlayanda ön cərcədə polis idi. Polis idi. Döşünü irəliyə verən, polis idi vuruşan. O vaxt ordu yox idi. Ordu hissələrdə yox idi. Polis idi. Minə yaxın polis işi torpaqların müdafiəsi uğrunda Qarabağda şəhid olublar. 600-dən çoxu əlil olublar. Daxili qoşunların yaranma gününün şərəfli rəmzi əsası var. Daxili İşlər Nazirliyinin daxili qoşunlarının yarandığı gün ermənilərlə döyüşə girdiyi günün adına bağlıdır. Ulu Öndər Heydər Əliyev 1995-ci il mart ayının 9-unda imzaladığı fərmanla mart ayının 12-sini məhz bu səbəbdən daxili qoşunların yarandığı gün kimi rəsmiləşdirdi. 1-ci Qarabağ müharibəsində 510 nəfər şəhid məqamına yüksəldi. 2-ci Qarabağ müharibəsində də 44 şərəf günündə Azərbaycan polisi Ali Başkomandanın əmrində xalqın huzurunda oldu. Silahlı qüvvələrimizin san və şan sırasında. Qarabağı yenidən Azərbaycanın faktiki daxili işi etmək üçün Daxili İşlər Nazirliyinin daxili qoşunları da fədakarlıqla, peşəkarlıqla çarpışdılar. 2-ci Qarabağ müharibəsində 66 nəfər şəhadətə yetişdi. Bugün Zəngilan rayonunun doğulduğu yurdu növbəsində keşik çəkən polis zabiti Elxan Həziyev döyüşə-döyüşə 30 il sonra bəsit çaya girənlərdəndir. Bir dəfə girdiyin çaya bir daha girə bilməzsən deyə hökmədən klassik filosofun təliminin əksinə. Elxan və onun kimi igidlər sübut etdilər ki, eyni çaya girmək mümkündür. Bu çayın suları öz mənbəyini şəhid qanından alır. Zahirdə şəffaf, duru görünsə də, batində gözə görünməzcəsinə al-qırmızı, qeybani al-qırmızı rəngli bəsit çay. Bəsit çay, 27 ildə həsrət qaldığım bəsit çay. İllərlə bu həsrətin, bu ittifaqın marağında olmuşuq ki, görəsən biz bu torpaqlarda nə vaxt xidmət aparacaq. Sağ olsun Ali Başkomandanımız, 27 il sonra bu həyatı, bu həzzi, bu sevinci bizə yaşatdı. Bu torpaqda, bu vətəndə böyümüşəm, burada doğulmuşam. Xidmət illərim ərzində də arz eləmişəm ki, bu torpaqda çalışım, xidmət aparım. Onu da yenə də deyirəm, Ali Başkomandanımız İlham Əliyev cənabları bizə bu şəraiti yaratdığına görə, rəşadətli ordumuzun səyi nəticəsində torpaqlarımız azad olundu və biz həmin işğaldan azad olunmuş torpaqlarda hal-hazırda xidmət aparırıq. 14 yaşında burada çıxmağıma baxmayaraq ömür boyu vətən həsrəti. 27 ildən sonra dediyim kimi bura gəlmək üçün, ilk dəfə bura gəldiyim gün, çayda sudan içdiyim gün dizimi qoyaraq yerə, o hissi, o həzzi necə yaşadımsa onu, o həyatı burada gəlib, ilk gün gəlib görən gündə görmək lazım idi. Yəqin ki, hər bir müəllifi öz işinin nəticəsini görmək və nümayiş etdirmək xoşbaxt eləyir. Döyüşçünün işinin nəticəsi qələbəni görünən edən səbəblər, detallardır. Düşmən hüzurumuzdan bizə bu hüzuru qismət edənlərin müşayiəti ilə azadlıq meydanımızdan keçib getdi. Torpaqlarımızın işğaldan azadlıq meydanından. Qənimətlər Parkı Müzəffər Ali Başkomandan başda olmaqla Azərbaycan döyüşçülərinin əl işidir. Birinci döyüşçüdən sonuncu döyüşçüyə dək hər bir savaş adamının, bir Ali Başkomandanın öz xalqına dövlət və millət tarixinin ən böyük zəfərini şərh etməsindən qürurlu nə ola bilər ki? İkinci Qarabağ müharibəsi də bizim gücümüzü göstərdi. Müasirliyi göstərdi. Çünki biz 21-ci əsrin müharibəsini aparmışdıq. Və bugün artıq sir deyil ki, dünyanın aparıcı hərbi məktəblərində 2-ci Qarabağ müharibəsindəki
əməliyyatlarımız, bizim uğurlarımız, qələbəmiz öyrənilir. Və dünya mətbuatında artıq dəfələrlə məlumat verilmişdir ki, dünyanın aparıcı ölkələri, o cümlədən Amerika Birləşmiş Ştatları, Böyük Britaniya, Almanya və digər inkişaf etmiş və digər ölkələr İkinci Qarabağ müharibəsinin bütün aspektlərini öyrənirlər. Öz ordularını müasir standartlara, müasir tələblərə uyğunlaşdırmaq istəyirlər. Biz nəinki 21-ci əsrin müharibəsini nümayiş etdirmişik, biz dünyada heç vaxt olmayan qələbəni qazanmışıq. Çətin relyef şəraitində düşmənin bir neçə istehkamı qarşısında biz peşəkarlıq, məharət, güc, hərbi elm qoyduq və istədiyimizə nail olduq, düşməni torpaqlarımızdan qovduq. Bu sarsılmış, alçaldılmış, məğlub edilmiş hərbi texnika düşmən məğlubiyyətinin şəxsiyyət vəsiqəsinə çəkilmiş foto şəkildi. Onun dəmir yumruq altından əzik üzük çıxmış hər şeyinin şəklidir. Qənimətlər arxivi düşmən mənəviyyatı və ruhunun da xarabalığıdır. Azərbaycan polisi bu dəmir yumruğun mühüm bir parçası oldu. Ali Başkomandanın qarşısında öz tarixi çıxışını edən kapitan Nurlan Məmmədov təkcə öz şəxsi taleyinin deyil, həm də təmsil etdiyi daxili qoşunların ən qürurlu duruşunu nümayiş etdirdi. Cənab Ali Başkomandan, məruzə edirəm ki, işğal altında qalmış ərazilərimizin azad edilməsi ilə əlaqədar sizin əmrinizi hər bir hərbi qulluqçu kimi biz, Daxili İşlər Nazirliyinin daxili qoşunlarının xüsusiyyətləri də səbirsizliklə gözləyirdik. 44 günlük vətən müharibəsində qazanmış qələbədə iştirakımla şərəf və qürur duyuram. Vətən torpağın əli qarşılığında döyüşmək bizə də nəsib oldu və sonda şanlı qələbə əldə edildi. Azərbaycan tarixinə şanlı bir sərlanma kimi həkk olundu. Müzəffər Ali Başkomandanımızın qarşısında çıxış etmək mənim üçün şərəf və qürur idi. Mən orada çıxış edərkən sanki özümü Şuşanın cıdır düzündə hiss edirdim. O dərəcədə yəni məndə bir qürur hissi yaranmışdı. Və yanımda bizim Ali Başkomandanımızın qarşısında çıxış etmək çox şərəf verici oldu mənim üçün. Orada həyəcan var idi, orada qürur var idi, orada sevinc var idi. Hər biri qarışıq idi və cənab Ali Başkomandanın bizim əziyyətimizə, bizim döyüşkənliyimizə qiymət verərək bizə Qarabağ ordeni tərtif etmişdi. Nəinki mən digər hərbiçi yoldaşlarımıza, hərbiçi qardaşlarımıza, onlar da vətən müharibəsi qəhrəmanı, zəfər ordeni ilə tərtif olmuşdular. Bu qələbənin müəllifləri başda cənab Ali Başkomandanımız olmaqla, bütün xüsusi təyinatlı qüvvələrin komandirləri başda olmaqla hər birimizin əməyi və zəhmətidir və bu qələbəni həmçində xalqımıza da həsr etmək olar. Çünki xalqımız da, onlar burada olmasa belə, onlar da hər bir mülkdən tutmuş hərbiçi qulluqçularımız kimi onların da əməyi var idi, onların da zəhməti var idi. Çünki onlar bizə mənəvi dəstək olurdular hər bir cəhətdən və biz də onların mənəvi dəstəyinə ruhlanaraq torpaqlarımızı düşməndən, tapdağından azad etdik. Və bu gün də şərəf və qürur hissi ilə deyirəm ki, Qarabağ Azərbaycandır. Mənim xidmət etdiyim bölmə Füzuli, Kəlbəcər, Xocavənd və Şuşa istiqamətinə gedən döyüşlərdə oldu. Qarşımıza düşmənin tankları çıxdı, düşmənin artilleriyası çıxdı və o düşmən tankını məhv etmək bizim üçün heç bir şey oldu. İldırımın Zapravkası deyilən bir yer var. Biz oradan daxil olarkən Xankəndi istiqamətindən bir tank gəldi üstümüzə. Və dedilər ki, o tankı məhv etmək lazımdır. Oradan bizim yoldaşlarımızı həmən tank atəşə tutmuşdu. Və mən düşmənin tankını məhv etdim. O zirəl texnika məhv olduğundan sonra biz Şuşa həmin yolun üzərinə çıxıb və oradan tarix Azərbaycan şəhəri, Şuşa şəhərinə daxil olaq. Daxili qoşunların
cəsur zabiti, baş leytinant Elnur Qasımov. Hava qaraldığına yaxın zərbə dronu vardı. Zərbə dronu vasitəsilə orada yerləşən düşmənin canlı qüvvəsi vardı, postu vardı. Oradakı canlı qüvvəsi məhv olundu və pusku qüvvəsi yolun üzərinə çıxdı. Düşmənin canlı zirel texnikasını sıradan çıxartdıqdan sonra digər hücum qrupları yolun üzərinə çıxdı və orada cəmləşdi. Düşmən artilleriyası haradasa deyək de bir dəqiqə yaxın müddətində biz ateşə tutdu. Artilleri ateşi kəsdikdən sonra tabur komandirinin əmrindən qruplar Şuşa istiqamətində hücuma keçdi. Düşmən arxasında keçib oradan gözləmədiyi bir istiqamətdən Şuşaya daxil olduq. Şuşa şəhərinə daxil olduqdan sonra müəyyən qədər düşmən canlı qüvvəsini məhv etdikdən sonra orada artıq biz mərkəzi burada, orada Şuşa şəhərində muzey var, tarixi muzey var orada. Belə deyə də məktəblə üzbəyiz. O muzeyin ətrafında bizim belə deyə də bölmənin şəxsiyyəti, taburun şəxsiyyəti orada cəmləşdi və başladıq oradan tapşırıqlar icra etməyə. Belə deyə də düşmən şəhərin sərgəncəsində düşmənin müəyyən qüvvələrinin hissəsi Şuşa şəhərindən sıxışdırıb çıxartdıq. Həmin ərəfədə digər qruplar, digər taburun şəxsiyyəti Xankəndi və Laçın istiqamətindən düşmənin əks hücumunun qarşısını aldı və beləliklə Müzəffər Azərbaycan ordusu axır ki 8 noyabr tarixində Cənab Ali Baş Komandanın Azərbaycan xalqına elan edilməsi ilə Şuşa şəhəri düşmən işğalından azad oldu. Mən Şuşa şəhərinin işğalından azad olunmasında yaxından iştirak etdiyimə görə fəxr duyuram. Və orada hər bir mənimlə bərabər döyüşən, şəhid olan qardaşlarımın, anaların qarşısında baş əyirəm. Çox hərbi qulluqçumuz şəhid oldu. Bəzilərinin adlarını xatırlamaq istəyirəm. Baş Savcı Səfərov Səid vardı qrupda. Planbiyotçu həqiqətən mərd hərbi qulluqçu idi. Sona qədər döyüşmüşdü. Şuşa şəhərində uğrunda gedən döyüşlərdə şəhid oldu. Gizir Mehdiyev Samir var idi. Digər qurumdan bizimlə bərabər xidmət edirdi. Şuşa şəhərinə gedən döyüşlərdə taburun şəxsiyyətindən şəhid oldu. Əlavə bizim taburdan baş savcı Qəsəb İsmayıl vardı. Yəni bu şəhərdə gedən döyüşlərdə şəhid oldu. Onların hər birinin anaların qarşısında baş əyirəm. Elnur və Nurlanın bu iki silahdaş və zəfərdaşın film kimi danışdığı xatirə də unudulmazdı. Şuşanın geri alınması əməliyyatından danışırlar. Onların söhbətində hər şey var. Qələbə ruhu, moruq dadı, göz yaşı tamı, ləpir dolusu yağış suyu, atəş yanğısı. Elnur, bu yeri xatırlayırsan da. Hayatımda da. Laçın dəhlizindən. Dəhliz götürüləndən sonra, dəhliz götürüləndən sonra müəyyən qədər qüvvə qaldı orada, hansı ki bizim tabur və digər kişidən tabur. Sizin tabur getdi, arxasınıza bizim tabur geldi. Eyni yerdə, siz buradan geldiniz. Həmin yerdən arxasınıza geldi, bu yeri orientir kimi götürmüş. Orientir kimi, qasturba. Siz düşdünüz, arxasınıza bizlər geldik. Eyni bax, iz geldi buradan, belə deyə də bu Laçın dəhlizindən götürüləndən sonra buradan düşüb, aşağıda şey qalıb onun. Bu istiqamətdə onun yeri var. Hə, iz, hələ iz də qalıb. Bir bu istiqamətdən bir-bir düşdü. Bax, həmin iz də qalıb. Bütün şəxsiyyət mühafizə edirdi amma buralar. Şəxsiyyət o snayper yuxarıdan çıxmışdı, mühafizə edirdi. Şəxsiyyət birdən buradan düşdü, ta ki getdi aşağıda. Orada kənd vardı, nə kənd isə ölmənlərin mövqeyi vardı. Amma ki, belə deyədi ki, buradan sonrakı fəaliyyətimiz bizim taburun fəaliyyətində tam səssiz idi. Burada bu təmas olmaz olmağına. Çünki burada artıq bizim hərəkətimiz normalda düşmən ehtimal eləmirdi ki, məsələn burada biz hansı şəkildə şuraya yaxınlaşırıq. Biz tacı buradan getdik, ayın belə deyə də 4-ü səhər-səhər bura çatdıq, buradan düşdük. 4-dən 5-nə keçən gecəni, burada meşənin içərisində bir yer vardı, orada keçirtdik. Və artıq 5-i davam elədik. 5-i hava qaralana yaxın, biz hansı ki təyin olmuş nöqtə var idi, taburun belə deyə də hücum istiqaməti var idi. Həmən istiqamət çatandan sonra... Siz getdiniz, burada... Siz gedəndən sonra buranı artilleri vurdu. Vurdu. Biz bizdən 5 dənə şəhid burada verdik. Bildim. Çünki öndə getdik. Biz növbəti gələndə ki, aşkarlanmış ki, burada qüvvələr var. Siz bildim. Siz getdikdən sonra arxanızda bizdən çıxdılar. Burada moruqlar yerdi. Burada yemək. 4-dən 5-nə keçən gecəni burada aşağıda meşədə keçirtdik. Həmin vaxtı yağış yağdı. Dumanla vardı. Həmin vaxtı yağış yağanda uşaqlar su burada asfaltda su yığılmışdı. O sudan da istifadə etdilər. Həmin xatirələr. Bir gecə yanındakı bir gecə orada içəridə qalmışdıq. Amma orientir olaraq konkret həmin yerdir. Çünki qaz şeyi var idi, nədir, paylaşıcısı var idi burada. Digər şəxsiyyət də orientir götürüb buradan davam edirlər. Yoldan şəxsiyyəti bir-bir sürətdən keçirdirdi və daha buradan davam edirlər. O şəhidlərimizi çıxaranda artıq ayın 10-u olardı. Burada xələlər gətirdik, 5 dənə şəhidimiz var idi. Buradakı olan kabellərlə bağladıq, yoldaşlarımızı oradan çıxartdıq, həmən xələyi bağlayaraq. Çünki aşağı çox sıldırımlı qaya idi, onları çıxartmaq mümkün deyildi. Ancaq troslarla onları dartdıq, gətirdik. Allah şəhidlərimizə rəhmət eləsin.
Azadlığın qayıtdığı bu yerlərə indi asayiş də qayıdır. Asayişin qayıdışına görə məsuliyyəti birbaşa Azərbaycan polisi daşıyır. Qarabağın azad edilməsi üçün can qoyan polisimiz doğma məskən və müqəddəs mətfənimizə göz qoymaq üçün postlara çıxır. Bu torpaqlara geri dönən azan səsi ilə yanaşı, dilimizin komandir əmirləri və çağırışları da qayıdır. Bu səslər, bu əmirlər, bu hökmlər üçün torpaqlarımız çox darıxmışdı. İşğaldan azad olunmuş ərazilərinə düşmən tərəfindən minaların bastırılması, eləcə də partlamamış mərmilər və raketlər olduğundan həmin ərazilərə həyat və sağlamlığınız üçün keçməməyiniz tövsiyə olunur. Əks təqdirdə keçməyə cəhd edən şəxslər barəsində müvafiq qanunvericiliyə uyğun olaraq tədbir görüləcəyi nəzərinizə çatdırılır. Fəriyyət, diqqət, sola. Cənab Pakon Leytnat, daxili qoşuna və polis əməkdaşlarının axşam yer bilməsində üzülmüşdür. Daxili qoşuna isim Ayır Məmmədzəyev. Azad. Azad. Azərbaycan Respublikası Daxili İşlər Nazirinin əmr və göstərişinə əsasən xidmətimizə başlayırıq. Xidmət zamanı hər hansı bir şübhəli şəxs əgər saxlanılarsa, dərhal mənə məruz etmək lazımdır. Salam. Hava Sercan İbrahimov. Salam olsun. Hara gelirsin? Kəndimizə gedirəm. Burada dedim gedim bir qəbristan azadı, ölümlərimizi ziyarət edəyəm gələnim. Hərənəm kənara istəyirəm. Xahiş edirəm. Bir zikət bizim kəndi. Aydın, zəhmət olsa xahiş edir sənətdən. Sizin icazəniz yoxdur. Buraxan məli. Yox. Xahiş edir, zəhmət olmasa qayıdın. Baş oldu yaxşı. Başınız var olsun. Azərbaycan polisi bu dövlət bəxtəvərliyi məqamına, ümumxalq qürur gününə fədakar döyüş yolu ilə minlərlə qazisi, 66 şəhidi ilə gəlib çatdı. Bugün Qarabağa gedən yol həm də müzəffər Ali Başkomandan Əliyevin yoludur. Bu yolda keşik çəkənlər, xidməti talilərinin ən şərəfli növbəsinə çıxanlar tam məsuliyyətlə dərk edirlər ki, dövlətin bir nömrəli yolunu qoruyurlar. Bugün Şuşaya iki yol gedir. Bunlardan biri Zəfər yoludur. Cəmaat arasında bu yola Əliyev yolu da deyirlər. Bu yolda Şuşaya gedir. Bu avtomobil karvanı kimi bizim Şuşaya. Dünənki zirehli maşınların, tankların, topların hərbi marşrutunu bugünün quruculuq missiyalı avtomobil karvanı beləcə əvəz eləyir. Azərbaycan polisi içində özü də olmaqla ölkənin bütün silahlı qüvvələrinin qanı və can fədailiyi hesabına əldə edilmiş azadlığın asayişini qorumaqdadır. Qarabağı dağlıqdan, yəni ürək dağlığından, göz dağlığından çıxaran döyüşçülərimiz azad Qarabağı bu şəkildə bərqərar edirlər. Bu möcüzənin adı Şuşanın girişində dayanmaq şərəfi, öz missiyanı bu müqəddəs məkanda yerinə yetirmək borcudur. Artıq məqsədlər dəyişib. Qarabağı azad etmək niyyətini, Qarabağı abad etmək tapşırığı borcu əvəz edib. Boyun sürahıdır, bədənin büllur, gərdənin tökülmüş minadan, pəri, misralarının müəllifi, Molla Pənah Vaqifin yurdunun gərdəni indi başqa minadan, daha doğrusu minadan dökülüb. Düşmən bizim toxum əkdiyimiz ərazilərə ölüm toxumu əkib gedib. 3, 2... 1-0 Bu ölüm toxumlarını yücərməmiş çıxaranlara, bu yerlərə ölüm əvəzinə həyat bəxş etmək, məramına, torpağımızı və insanımızı qorumaq missiyasına həm də polisimiz nəzarət edir.
Mən birinci Qarabağ müharibəsinin iştirakçısı olmuşam. Birinci Qarabağ müharibəsində fədakarlıq göstərməyimizə baxmayaraq qələbə əldə edə bilmədik. Ancaq Allaha şükür ki, bugünkü ikinci Qarabağ müharibəsində möhtərəm prezidentimizin səyi nəticəsində torpaqlarımızı işğaldan azad etdik. Əsas da xidmətimiz ondan ibarətdir ki, minalı əraziyə vətəndaşlarımızın gəlməsinə imkan vermirik ki, gəlib minaya düşərlər. Kəndlərdə bax-bax gedirik, cəmaatla profilaktik söhbətlər aparırıq ki, minalı ərazilərə getmək olmaz və onlara izah edirik ki, bir müddət keçəcək, minadan təmizlənəcək və siz yurdunuza qayıdacaqsınız. Biz fəxr edirik ki, işğaldan azad olunmuş ərazilərimizdə xidmət aparırıq və buna görə bu xoşbəxtliyi bizə bəxş edən Cənab Ali Başkomandanımıza təşəkkürümüzü bildiririk. Biz polis olaraq ictimai təhlükəsizliyin keşiyində ictimai qaydanın qorunmasını uğurla yerinə yetiririk. Əhalinin böyük qayıdışa hazırlığı mərhələsində əhalinin maarifləndirilməsinə, hərbiçilərimizə dəstək nümayiş etdiririk. Qarabağ hamımızındır, cümləmizindir və bu cümlə Azərbaycandan 30 il idi ki, Qarabağ çıxarılmışdı. İndi böyük bir millətin həyat və tarix qramatikasında tamamlıq yerinə qoyulub, natamamlıq isə ləğv edilir. Çatışmazlıq kompleksi tək. Deməli, biz də bütövləşməliyik. Mənəviyyatımızın 20%-ni öz yerinə qaytarıb qoyduqdan sonra yeni fiziki və mənəvi boybuxunumuzu, ucalığımızı yerinə qaytarmalıyıq. Ona öyrəşməliyik, dəyişməliyik. İşğaldan azad edilmiş torpaqlarımıza, möhtəşəm qalibiyyətimizə layiq olmaq üçün içimizi də azadlığımızın mənəvi ərazisinə uyğunlaşdırmağı bacarmalıyıq. Şuşadır, şuşadır, yaram şuşadır. Gözəl şuşadır, şuşadır, yaram şuşadır. Hə, bura Şuşadır. 30 il düşmənin at oynadığı, haram ayaqların tapdadığı Şuşa, müqəddəs Cıdır düzümüz. Cıdır düzü Azərbaycanın ən tarixi yerlərindən biridir. Xüsusilə Azərbaycan, Ermənistan üzərində parlaq qələbə qazanandan sonra Cıdır düzünün yenidən tarixləşmə prosesi başlayıb. Bir vaxtlar biz Cıdır düzünə Azərbaycan xalqının mənəviyyatının, mədəniyyətinin ən yüksək nöqtələrindən biri kimi yanaşmışdıq. Bugün burada yeni tarixi nöqtələr, tarixi mənzərələr, tarixi ünvanlar yaranmaqdadır. Məsələn, Azərbaycan prezidentinin Noruz tonqalını qaladığı yer, Azərbaycan prezidentinin düşmən acığına, dost sevgisinə mürəbbəli çay içdiyi yer, Azərbaycan əskərinin Cıdır düzünə qalxdığı çığır və s. və ilaxır. Mənim dayandığım bu yer özünə məxsus tarixidir. Bugün artıq biz o tarixiliyi dırnaqarası hesab edə bilərik. Bax, burada Nikol Paşinyan və başının sərxoş dəstəsi məst, xumar olaraq rəqs eləyiblər. Bizim bu torpaqlarımızı murdarlayıblar. Bax, bu ərazidə, bu yerlərdə şərab içiblər. Şərab şüşəsinin fonunda poza veriblər. Azərbaycanın müzəffər Ali Başkomandanı İlham Əliyevin əskərləri ölkəmizin birinci döyüşçüsünün ardınca gedən möhtəşəm hərbçilərimiz o şərabı Nikol Paşinyanın burnundan gətirdilər. Anadan əmdiyi südlə birlikdə. Polis indi bu cıdır ucalığını da qoruyur. Bir də murdar ayaqlar tapdamasın deyə. Azərbaycan Qarabağa təkcə keçmişi kimi yox, həm də gələcəyi kimi yanaşır. Bu bölgədə Azərbaycanın gələcəyi qurulacaq. 21-ci əsrin müharibəsindəki qələbə kimi, 21-ci əsrin sülhünün də şəkli burada çəkilir. İşğaldan azad edilmiş ərazilərimizdə asayişi qorumağa qadir olmaq üçün 21-ci əsrin polisi olmaq, məhz o standartlara, o göstəricilərə uyğun olmaq tələb olunur. Bu gün mən fəxr edirəm ki, Şuşa şəhərində xidmətimi davam etdirirəm. Mən bir polis əməkdaşı kimi fəxr edirəm ki, bugünkü gündə hal-hazırda Şuşa şəhərində xidmət edirəm. Azərbaycan 2-ci minilliyin içində yaşadığımız ilinə müstəqil dövlət kimi ən qiymətli sərvəti, ümumxalq varidatı ilə bitkin,
özünü bərpa etmiş, ləyaqətli və xoşbəxt vətəndaşların vətəni ilə yetişdi. Biz dilimizin azadlıq kəlməsini reabilitasiya etdik. Biz qəlbimizin içindəki Allah sözünü donuzlar saxlanan məscidlərimizin əzabından qurtardıq. Biz himnimizi sadəcə sözümüzdən gerçək özümüzə, milli tərcümeyi halımıza çevirdik. Biz bayrağımızın belini dikəltdik. Bu bayrağın poetik mənası barədə o qədər danışılıb ki, amma əslində hər şey çox sadədir, adidir. Bayraq bir nişandır, haranınsa bitib, haranınsa başlandığını göstərən sadəcə işarə. Bax, biz onu bu dəfə tam boyumuz bərabərində qaldırmaqla yenidən yerimizi bütün dünyaya göstərdik. Biz söhbətimizə axşamla başladıq. 30 il bundan qabağın axşamıyla. Fərux və Cinlik kəndləri arasındakı o vaxtki keşməkeşli, müharibəli, həyəcanlı axşamla. Yenə də axşamdır. Bu axşam artıq tamamilə başqa səciyyə daşıyır. Bu axşamın tamamilə başqa bir məzmunu var. Bu axşam artıq işğal altında olan axşam deyil. Bu axşam azad edilmiş, işğalçı qüvvələrdən təmizlənmiş axşamdır. Və birazdan Azərbaycanın fədakar polis əməkdaşları bu azad, firavan, asayiş dolu axşamı qorumaqdan ötürü gecə növbəsinə çıxacaqlar. Çıxacaqlar ki, səhəri, azad günəşi qarşılasınlar. Biz qayıtdıq. Biz birinci döyüşçü İlham Əliyevin iradəsi ilə Qarabağı qaytardığımız kimi, Qarabağ da bizi qaytardı. Özümüzə, mənliyimizə, sənliyimizə, bizliyimizə. Qarabağ yenidən bizim daxili işimiz oldu. Əməl, bərpa, quruculuq, yaşamaq, diriltmək işimiz oldu. İşimiz avand olsun. Cibir düzündə bir də hamımız Qarabağ Azərbaycan.